ve rahim olan, bağışlayan Allah'ın adıyla. Hoş gördük aziz ve vefalı namseverler. Gecenin bıçağında, müqəddəs cümə gecəsində bizə dəyər verərək bizi izləyən dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam, bərəkətli ömrü üzəriniz olsun. Qoy bu müqəddəs cümə gecəsində etdiyimiz dualar Allah dərgahında qəbul olunan dualardan olsun. Qoy vətənimizin, dövlətimizin birlik və bərabərliyi, vəhdəti əbəd olsun. Allah Teala könlündə din, vətən, dövlət, bayraq sevgisi olan bütün soydaşlarımızı hər cür qəza və bəlalərdən qoruyaraq öz əmanətində saxlasın. Əziz izləyicilərimiz, artıq xanım redaktor mənə bildirir ki, hər dəfə çoxlu sayda səsli mesajlar deyil, ancaq yazırsınız. Mən isə hər birinizin əffinə sığınaraq sizlərdən israrlı olaraq xahiş edirəm ki, suallarınızı ancaq səsli formada, qısa mövzu ilə bağlı göndərin ki, mən canlı efirdə suallarınızı qonağımıza ünvanlaya bilim. Bugünkü mövzumuz İslamda nəzirlə bağlıdır. İslamın nəzirə münasibəti mövzusunda danışmaq üçün hamımızın sevimlisi, gənc ilahiyyatçı alim Abbas Qurbanovu dəvət etmişəm. Ancaq yenə də müqəddəs ayda, müqəddəs gecədə qoy söz müqəddəs kitabın olsun. Qoy söz müqəddəs Qur'anın olsun ki, Qur'anın və şəhidlərin şəfayəti, Allahın özünün seçdiyi, Qarabağın fatihi, İlham Əliyev cənabları başda olmaqla yenilməz ordumuzun, İmana silah kimi sarılan və bu an ekran qarşısında eləcə də bizi izləyən bütün insanlarımızın üzərindən əksik olmasın. Müşfiqabad məscidinin imam mavini, gənc ilahiyyatçı, Quran qarisi, Qarabağ qazisi, eləcə də Quran hafizi, çox dəyər verdiyim Sadiq Məmmədov. Hoş gördük. Hoş. İnşallah yaxşısınız. İnşallah. Siz necəsiniz? Allah razı olsun. Hər zaman canlı efirdə söyləyirəm və bunu söyləməkdən də iftixar duyuram. Kimlər ki vətəninə, dövlətinə, bayrağına, şəhidinə, qazisinə, milli mənəvi dəyərlərinə xidmət yolunda təmənnasız mücadilə göstərir, o könüllər hər zaman fərəhlə dolar. Əlhəmdullah, biz də inşallah o şəxslərin cərgəsində olaraq. İnşallah. Amin. Niyyət bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, general şəhidimiz Polad Həşimov, bütün vətən şəhidlərinin 20-si yanvar, Xocalı şəhidləri, onların əziz ruhları üçün ehsan edəcəksiniz. Ayrıca olaraq bu vətənin, dövlətin mənafeyi uğrunda bütün şuurlu həyatlarını həsr ediblər. Ümumili liderimiz Heydər Əliyev cənabları başda olmaqla böyük mədəniyyət, elm, eləcə də irfan alimləri olub ki, onlar bu ölkənin milli mənafiələrini hər zaman öndə tutublar. Haqq dünyasında qovuşublar, onlar üçün də niyyət edəcəksiniz. Məncə elə bu imana bağlıdır. Elə isə... Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم ومن أحسن قولا ممن دعا إلى الله وعمل صالحا وعمل صالحا وقال إنني من المسلمين ولا تستوي
İdfa billeti hiye ahsenu fe izellezi beyneke ve beynehu adavetu ke ennem. Fe izellezi beyneke ve beynehu adavetu ke ennehu veliyul hamim. Ve ma yulakkaha صبروا وما يلقاها إلا ذو حظ عظيم وإما ينزغن من الشيطان نزغ فاستعذ بالله إنه هو السميع العليم. صدق الله العظيم. Allah səsinizə, nəfəsinizə, elminizə güc versin. Allah razı olsun. Siz həm Quran qarisi, həm Quran hafizisiniz. Eləcə də 44 günlük müharibədə könüllü olaraq iştirak etmiş Azərbaycanın dini mühiti adına qürur verici ilahiyyatçılarımızdansınız. İnşallah oxudunuz. O mübarək kəlamlar Allah dərgahında qəbuldur. Amin. Allah'a ant verirəm öz izzət-i cəlalinə. Allah'a ant verirəm aləmləri nizamla idarə etdiyi yenilməz gücünə. Quran hafizi, Qarabağ qazisi, sadiq qardaşımızın, şəhid qardaşlarımız, şəhid övladlarımız üçün oxuduğu bu mübarək kəlamları öz dərgahında qəbul etsin. Ya Rəbbim, şəhidlərimizi Kövsər başında könüllərin sultanı Muhammed-i Mustafa ilə görüşənlərdən qərar ver. Ya Rəbbim, Məhərrəm ayındayıq. İslam dünyasının şəhidlərinin sərvəri İmam Hüseynin şəfaətini, Azərbaycan dövlətinin, Azərbaycan xalqının, şəhid doğmalarının, qazi qardaşlarımızın, övladlarımızın üzərindən əksik etmə, ya Rəbbim. Dualarımız ərşə ucalsın. Amin. Rəbbim ərşdə dualarımıza ol desin. Amin. İnşallah yenidən canlı efirlərimizdə müqəddəs şəhidlərimizin əziz ruhlarına Quran oxumaq niyyəti ilə sizi yola salıram. Yaxşı ki, Azərbaycanın dini mühitində sizin kimi gənc aydınlarımız var. Allah Azərbaycanın milli mənafiyini düşünən ilahiyyatçılarımız var. Allah. Var olasınız. Təşəkkür. Təşəkkür. Bəli, əziz və vəfalı namsevərlər, gecənin bıçağında mələklərin belə seyr etdiyi bu məqamda özümün də ayrıca dəyər verdiyim gənc ilahiyyatçı alim Abbas müəllimi, Abbas Qurbanovu salamlayıram. Xoş gördük, dəyərli qardaşım. İnşallah yaxşısınız. Xoş gördük, seyidim. Çox yaxşıyıq. Əlhəmdülillah, Allaha şükürlər olsun. Mən də öz növbəmdə həm sizi, sizin simanızda bütün inam komandasını və hal-hazırda bizi öz ekranlarından izləyən bütün inam sevərlərin hər birisini Allahın salamı ilə salamlayıram. Aleyküm salam, salam olsun bütün inam sevərlərə. Salam olsun gecənin bıçağında bizi izləyən, dualarımıza amin deyən könül sahiblərinə. Salam olsun könüllərin sultanına. Salam olsun onun mübarək ev xalqına, salam olsun Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın,
Qarabağın şəhidlərinə, salam olsun Qarabağ qazilərinə, bir də salam olsun siz söylədiyiniz kimi gecənin bu çağında, ekran qarşısında, inamın işığında biz izləyən vəfalı inamsevərlərə. Mövzumuz İslamda nəzir, nəzirə münasibətlə bağlıdır. İslamda nəzir dedikdə ilk ağla gələn nədir? Birisi Seyidim, həqiqətən mövzumuz... Çox aktualdır. Hər zaman aktual olub bu mövzumuz. Sadəcə mən giriş mahiyyətində onu demək istəyərdim ki, nəzir əslində Allah-u Teala'nın biz müsəlmanların üzərinə fərz, vacib olaraq qoymadığı bir əməldir. Yəni Allah-u Teala bizdən bunu istəməyib. Biz nəziri özümüz öz üzərimizə bir əməl olaraq götürürük. Yəni, hər hansı bir işin, hər hansı bir fikrimizin, hər hansı bir düşüncəmizin, hər hansı bir arzu və istəyimizin reallaşacağı təqdirdə biz bu əməli, bu niyyətimizin, düşüncəmizin qarşılığında bunu edəcəyik. Sözünü verərək, vədini verərək. Əslində, Allah-u Teala bizdən dediyim kimi bunu istəməyib. Hökm deyildir. Hökm deyil. Amma biz özümüz öz boynumuza bunu götürmüşük. Və onu da bir daha qeyd edeyim ki, İslamdan əvvəlki bütün səmavi və yaxud da qeyri-səmavi bütün dinlərdə, bütün cəmiyyətlərdə hər zaman nəzir deyilən, buna bənzər, bu məqsədlərlə və yaxud da fərqli düşüncələrlə icra olunan nəzirlər olub. Hər zaman bu insan yaşadığı müddətcə bu var olmuşdur. Sadəcə burada İslamdakı nəzirin və yaxud da ki, bir müsəlmanın icra etdiyi nəzirə gəldikdə isə, bilirik ki, İslam dininin əsas ana qaynağı Quran-ı Kərim və Peyğəmbər s.ə.v-in həyat sürüvənidir. Yəni, onun sünnəsidir, onun hədisidir, onun həyat yaşantısıdır. Bizim oralara baxmamız lazımdır. Və eyni zamanda biz hər hansı bir əməli etdiyimizdə də onun Quran ayətləri ilə və ya Peyğəmbər s.ə.v-in həyatı ilə, sünnəsi ilə, hədisləri ilə tərs düşməməsi lazımdır. Doğrudur. Ona uyğun olması lazımdır. Yəni, bu mənada əmr olunan bir ibadət, yəni bir namaz qılın, oruç tutun, zəkat verin, həccə gidin kimi deyilən bir ibadət olmamış olsa da, amma hər bir müsəlmanın öz arzusuna bağlı olaraq, öz istəyinə bağlı olaraq, özünün öz boynuna götürdüyü və sözünü verdiyi, vəd etdiyi bir əməldir nəzir. Əməlin nəticəsində veriləcək bir işdir, yerinə yetiriləcək bir işdir nəzir. Və onu da qeyd etmək istəyirəm ki, İslam dinindəki hər zaman hər şeyin mərkəzində insan dayanmaqdadır. Yəni, Allah-u Teala bu dünyada hər bir şeyi insan üçün yaratdığına görə, İslam dininin də bütün düşüncələrinin, bütün əmirlərinin, bütün qadağalarının mərkəzində insan faktoru dayanmaqdadır. Nəzirdə də, yəni əslində necə ki bir zəkat var, sədəqə var, bir fitir var, bu mənada nəziri insan öz boynuna götürməklə bunu icra edəndə yenə də cəmiyyətdəki sosial ehtiyacı olan insanlara aparıb bunu verir. Nəzir kimlərə verilir, üzr istəyirəm? Əslində... Çox üzr istəyirəm, xanım redaktor buradan deyir ki, artıq onlarla sual var ki, mən Füzuli rayonundan bir izləyicimiz də bax, israrlı olaraq yazır ki, nəzir kimlərə verilir? Əslində... Çünki yerinə düşdü üzr istəyirəm, ona görə sözünüzü kəsdim. Yəni, buradakı, yenə deməyim oldu ki, məqsəd cəmiyyətdə ehtiyac sahibi olan insanların ehtiyacını qarşılamağa yönəlir. Möhtaclar deyə bilər. Bəli, həm zəkat olsun, həm sədəqə olsun, həm fitir olsun, həm də bizim öz boynumuza götürdüyümüz və icrasına başladığımız nəzir olsun. Sadəcə bu nəzirdə elə eləməmiz lazımdır ki, onun həm hədəfinə getsin, çatsın, həm də nəzirin qarşılığında, yəni edəcəyimiz nəzir Allahın qəbul edəcəyi əməllərdən olması lazımdır. Bunu haqq etmən lazımdır. Bəli. Lazımdır. Yəni, bir də insanlar icra edə biləcəklərini öz boyunlarına, yəni sabah bu sözü verib. Sən də şəhərə baxın, artıq ortada bir məsuliyyət yaranır. Bəli, siz bir Allaha vəd verirsiniz. Baxın, bir daha, bu artıq üçüncü dəfədir təkrarlayıram, Allah bizdən belə bir şey istəmir. Yəni, sənin bu arzun istəyin qarşılığında səndən belə bir nəzir istəyirəm, istəmir Allah-u Teala. Amma sən söylüyorsan ki, mən bunu ilahi rıza üçün edəcəm. Bəli, bunu artıq sən özün edirsən və Allahın qarşısında
vəd verirsən, söz verirsən və onu da nə olursa olsun icra etmək məcburiyyətindəsən. Bu mənada insan vədi verdiyi zaman sabah icra edə biləcəyi bir vədi verməsi lazımdır. Birincisi budur. Öhdəliyini icra edə biləcək. Sabah edə bilməyəndə artıq Allahın qarşısında sənin bu vədin var. Bunu yerinə getirmək məcburiyyətindəsən. Yəni, üzərinə artıq bir vacib olur bu, farz olur bu əməli yerinə getirmək. Sən üçün vəd etdin. İkincisi, yəni Allahın qəbul edəcəyi arzular və niyyətlər üçün olması lazımdır. Yəni, elə bir iş üçün sən bu nəzri deməlisən ki, o işin olması, yəni Allahın qəbul edəcəyi işlərdən olması lazımdır. Yəni, hər iş üçün nəzir edilməz yəni. Bir də ki, o edəcəyin nəzir də Allahın qəbul edəcəklərindən olması lazımdır. Siz elə gəlmirmi? Bəzən biz nəziri rüşvət kimi deyirik, bunu et, edəcəm. Baxın, olmaz mı öncədən bunu edək? Öncədən sədəqəmizi verək, yardımlaşaq, paylaşaq, mərhəmətin, rəhmətin, şəfqətin işığında möhtazların qapısını döyək. Elə kimsə baxır yol qırağında bir nəzir qutusu qoyulub, yola çıxır, yola çıxanda qutuya pul atır, müəyyən bir pul atır ora ki, qəzasız, bəlasız gəlim və yaxud da gedim, sağ-salamat gedim, gəlim, qaydanda bura mən pul atacam niyyət edir. Bilirsiniz? Çox təəssüflər olsun ki, bu düşüncə daha çox yayğındır. Seyidim, əslində nəzir mövzusunu cəmiyyətdə problemli edən səbəblərdən birisi də bundan ibarətdir. Yəni, nə mənada? Yəni, sanki mən artıq nəzirimi də demişəm, arzumu, istəyimi də bildirmişəm. Sanki nəzir verəcəyimə görə, nəziri verəcəyimə görə Allah-u Teala onu icra eləyir. Yox. Və yaxud da bu arzum, istəyim reallaşır. Xeyr. Əslində, bizi dinləyən hər bir şəxs bilməsi lazımdır ki, bizim arzumuz, istəyimiz nəziri dediyimizə görə reallaşmır. Əlbət. O olacaqsa olacaq, olmayacaqsa olmayacaq. Bu, sənin özünün içindən gələn bir mənəvi duyğudur, mənəvi bir histir. Yəni, yəni sabah ya arzum onsuz da icra olunmadı, demək ki, mənim nəzirim qəbul olunmadı və yaxud da mən Allahın sevmədiyi bir bəndəyəm. Düşüncəsinə də insan düşməməsi lazımdır. Yəni, reallaşacaqsa, bu sənin qismətində, sənin bu həyatında bu arzun, bu istəyin varsa, o reallaşacaq. Yəni, nəzirə görə reallaşdı və yaxud da nəzirə görə reallaşmadı. Məsələn, çox nəzir verdim, reallaşdı, az verdim, gerçəkləşmədi deyədiyim bir şey yoxdur. Çox maraqlı bir cavab oldu. Dua etməyəcəksən, Rəbbinə doğru yönəlmədən, ilahi təslimiyyətin olmadan, təqva sahibi olmadan mən hər ay bu pulu aparıb filan kəsə nəzir verirəm, filan məscidə nəzir verirəm. İndi şükürlər olsun ki, artıq məscidlərdə nəzirlərin şəffaflığı ilə bağlı dövlətimizin proqramı var. Mən düşünürəm ki, insanlar bu şəffaflığın qorunmasından, təminatından, təmin olmasından çox məmnundurlar. Amma illərdir ki, bu tamam fərqli bir məsələdir, bunun üzərinə gələcək. Nəziri də öz şəxsi biznesinə çevirən Azərbaycanın dini mühitində mövcud dəllallar var. İndi təbii ki, onların da bazarlara bağlanacaq. Buna toxunacaq. Xanım redaktor deyir ki, sponsor vaxtıdır. Televiziyanın qaydaları var. Halallığına inandığım və etibar etdiyim cənnət ət məhsullarını xanım redaktor təqdim edə bilərsiniz. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, mən də sizə təşəkkür edirəm. Bütün İnam komandasına təşəkkür edirəm. Allah Taala İnam komandasını, Space televiziyasını, Azərbaycan dövlətini, Azərbaycan xalqını, Azərbaycan ordusunu qorusun. Gecənin bıçağında bizə dəyər verən, bizi izləyən,
değerli izleyicilerimizi korusun. Halallığına inandığım ve daimi itibar ettiğim Cennet Ət Məhsullarının değerli rehberliğine, inanslı komandasına teşekkür ederim. Allah halal ruzilerini xeyirlisiyle bol etsin. Rəbbimiz bütün xalqımızın sağlam canlı ruzisini çoxaltsın. Çoxlu suallar var. Birini kabul edək. Buyurun. Seyidim, salam, akşamınız xeyir. Sizin rahat edin. Cəllabad rayonu Şötili kəndi. Nəziri biz necə almalıyıq? İşimiz həll olandan sonra nəziri biz verməliyik ya işimizdən qabağa verməliyik? Bu həməşə məni narahat eləyir. Xahiş edirəm bu haqda bizi məlumatlandırasınız. Təşəkkür edirəm. İzləyicimiz söylədi Cəllabaddanam, buradan doğma Cəllabadımıza. Bizi izləyən ölkəmizin hüdudlarından kənarda on minlərlə vətən sevdalları var. Hər birinə dualarımla salamlarımı göndərirəm. Allah sizləri mühafiz etsin. Rəbbim sizləri yerin, göyün bəlasından qorusun. Buyurun. Bilirsiniz, Seyidim, əslində bir insan özü öz boynuna bu nəzir niyetini götürdüyü zaman o onun öz arzusuna bağlıdır. İstəyər reallaşandan əvvəl versin veya da sonra versin. Bu onun öz duyğusudur. Yəni sanki bilirsiniz, biraz əvvəl də siz qeyd elədiniz. Əməlli başlı bir alverə çevirmə məsələsinə çevrilməməsi, dönüşməməsi lazımdır bunun. Yəni ki, oldu, mən də verdim və ya olmadı, mən də vermədim. Yox, bu əgər sizin niyyətiniz varsa bunu icra eləmək, amma adət halını alan xüsusiyyət genəldə o arzu, istək reallaşdıqdan sonra edilir normalda cəmiyyətdə. Amma mənim şəxsi düşüncəm, əgər bu vədi siz öz üzərinizə götürmüsünüzsə, bunu reallaşmamışdan əvvəl də eləyə bilərsiniz, sonra da eləyə bilərsiniz. Yəni bu, hər bir şəxsin öz daxili niyyətinə görə bağlıdır, düşüncəsinə görə bağlıdır. Yaxşı, biz niyə paylaşmırıq, niyə yardımlaşmırıq ki? Təbii ki, yardımlaşan, paylaşanlar var mərhəmətin, rəhmətin, şəfqətin işığında. Çünki İslamın gətirdiyi qaydalar içərisində xeyriyyətçilik gənələri var. Biz baxırıq Azərbaycan xalqının özünün genofonda nəzər saldıqda xalqın özünün mərhəmətə, rəhmətə, şəfqətə bir bağlılığı var. Amma çox təəssüflər olsun ki, Azərbaycanın dini mühitində araşdırmalarımız onu göstərir ki, inam komandası olaraq da bunu məsuliyyətlə söyləyirəm ki, insanlarımız hər hansı bir işə niyyətlənəndə Allah sən bunu et, mən də sonda bunu edəcəm düşüncəsini könüllərinə hakim edirlər. Bu Allahla şərt, Allaha şərt deyilmi? Həlbəttə. Bu bazarlıq biraz qorxulu deyilmi? Bilirsiniz, əslində biz həyatımızda baş verəcək hər bir... Xanım rektor, çoxlu suallar var, ancaq cavablandırın, iki də qoşarıq. Həyatımızda baş verəcək hər bir şeyin icraçısı bir müsəlman olaraq biz belə inanırıq. İnancımız bunu bizdən istəyir ki, bu Allaha bağlıdır. Ona görə Allah sən bunu edərsənsə, mən də bunu edərəm duyğusuna insanın düşməməsi lazımdır. Bu cür düşünməməsi lazımdır. Əgər duyğularında, içində, sizin də biraz əvvəl dediyiniz kimi, belə bir xeyir işi, imkanı da çatırsa, belə bir nəziri vermə duyğusu varsa, qoy bu yaxşılıqları cəmiyyətdə eləsin və onun qarşılığında onsuz da Allah-u Teala onun arzu və istəklərini, Allah-u Teala onun dualarını qəbul edəcək. Görəcək, çünki İslamın qayəsi hər canlı efirdə söyləyirəm, yaxşılığa dəvət pisliklərdən çəkindirməkdən ibarətdirsə, təbii ki, belədir. Və aldığımız dərs, təbii ki, Quran-ı Kərimə dayanaraq söyləyirəm, heç bir savab əməl Allah dərgahında cavabsız qalmaz. Allah da borçlu qalmağı sevməz. Həlbəttə. Çünki kitabda o özü belə söylüyor. Bəlkə biz kitabdan məlumatlı deyirik. Bəlkə biz Quranı oxumadıq. Məsələ ondan ibarətdir. Yəni, siz deyir mənə bir addım atın, mən sizə 10 addım gələrəm. Məni çağırın, mən sizə şah damarınızdan da yaxın. Yəni, bu mənada, yəni biz sanki Allah-u Teala öz vədini tam şəkildə yerinə getirən bir varlıqdır və bəndədən də yaradığı biz insanlardan da bunu istəyir və tam istəyir. Vəfalı. Vəfalı olmaq istəyir və hətta bir çox cəmiyyətimizdə ən böyük problemlərdən birisi ondan ibarətdir ki, bir çoxları verdiyi bu vədi sonradan unudurlar.
icra eləməkdən boyun qaçırılır. Quran nə deyir? İnsana zərər toxunduqda tövbə edərək Allahına yalvarar. Allah öz dərgahından ona bir nimət əta etsə, əvvəlcə kimə dua etmiş olduğunu unudar. Allah və din yolundan çıxar. Səhv etmirəmsə belədir. Ya Peyğəmbər, ey Peyğəmbər, elə mi? Belələrinə de ki, öz küfrünlə bir müddət dövran sür, şübhəsiz ki, sən cəhənnəm əhlindənsən. Yəni Allah... Ona görə potensial cəhənnəm məhəlinə çevirməmək üçün yəni əslində nə etməliyik? Bilənlərlə bilməyənlər bir ola bilər. Bu sadəcə elm baxımından deyil. Yəni hər şeyi var edən Allahı bilən insanla onu bilməyən insanlar da eyni deyildir. Xanım redaktor deyir, onlarla sual var. Buyurun. Maşallah, inamın işığı belə olur. Nurundandır, bərəkətindəndir. Qoşaq. Buyurun xanım redaktor. Əzizim, seyidimiz, doğmamız, yaxınımız. Mən valla sizi özümə yaxın bilirəm. Çünki hər 5-ci gün, cümə günü sizi dinləyirəm. Sadəcə olaraq bir məsələni aydınlaşdırmaq istəyirəm. İnsanın nəzir verməsi həyatında nələri dəyişdirə bilər? Çox sağ olun. Mən sizə təşəkkür edirəm. İzləyicimiz kimdirsə, Allah razı olsun. Elə ən böyük nəzirdir onun o söylədikləri, qəlbimizə bir mənəvi ruhdur, qidadır. Dəyərlər hər zaman dəyər verməyi bacarır. Buyurun. Vacib sualdır. Bəli. Əslində, bəlkə də 100 minləri düşündürən bir sualdır. Əslində necə ki zəkat malı təmizləyən bir dəyərdir. Necə ki sədəqələr bizim başımıza gələ biləcək bəlaları, böyük bəlabaların önünü kəsə biləcək bir vasitədir. Onun ki bunu hədislərdə də görürük. Bunlar haqqında məlumat həyatda da görürük. Bəli. Nəzir də onun kimidir. Sadəcə baxın dünyamız artıq elə bir yerə gedir ki İnsanların bu xoş duyğularını biraz əvvəl də siz az bir şəkildə toxundunuz. İnsanların daxilində var olan bu xoş duyğuları su istifadə edən insanlar mı deyim, qüvvələr mi deyim? İstismar edən. Bəli, var. Və hətta hər birimizin cəmiyyətində başımıza gəlir. Dəfələr nə olur ki, bu insanın ehtiyac sahibi olmadığını bilirsən. Doğrudur. Amma ya, mən yenə də eliyim deyib ona bir nəzir verirsən və bu nəziri verdiyində bilirsən ki, ya, bu, yəni, bu insan ünvanı ona ehtiyacı deyil. Ünvanı deyil. Amma sən yenə də ya, məndən istədik, ya o olarsa, ya da ya doğru ünvandırsa, düşüncəsi ilə sən bunu verirsən. Amma dəfələrlə olub ki, içindən belə bir duyğu keçir insanın. Bax, ya, bu cür insanların... su istifadə edən insanların əslində sabah doğrudan da ehtiyac sahibi olan insan səndən onu istəyəndə sən artıq onu eləmirsən. Şübhələnirsən. Ən böyük vəbal budur əslində. Siz elə gəlmirmi? Siz gənc ilahiyyatçı olaraq siz elə yenə gəlsiniz. Gəncinizdən tanıyıram. Həmişə milli mənəvi dəyərlərimizə, dövlətli münasibətlərin möhkəmlənməsində fədakarlıq göstərirsiniz. Bilirsiniz, kimsə haqq etmirsə onu söyləmərəm. Sizə elə gəlmirmi, bütün yaradılmışları yaradan üçün sevmə prinsipinə sahiblənən Azərbaycan xalqının çoxluğu zaman-zaman onların verdiyi nəzirlərin o yığıldığı mərkəzlərdən ünvanına çatmamasından artıq narahatdırlar. Siz bəlkə də cəsarətli ilahiyyatçısınız və canlı efirdə də bugün söyləyərsiniz, söylədiyimi təsdiq edərsəniz ki, illərlə Azərbaycanın dini mühitində nəzir biznesindən villalara, çox bahalı avtomobillərə sahiblənən dırnaqarası iman adamları var. Artıq bu şəffaflığın təmin olması ilə bağlı dövlətin proqramı tərtib olunubdur. Mən inanıram ki, bu Azərbaycanın dini mühitində əlavə bir yeni nəfəsin gəlməsi, şəffaflığın təmin olunması üçün mübarək səbəb olacaq. Ancaq insanlarımıza biz nəyi söyləməliyik? Təbii ki, İslamın gətirdiyi qaydalara, İslamın təməl prinsiplərinə, Quran-ı kərimə və hədislərin işığında doğrulara dayanaraq söyləməliyik. Əgər sənin ətrafında onlarla imkansız varsa, qohumunda, əqrabanda zəruri ehtiyacı olan borçlular varsa, sən niyə o pulu aparıb hansısa məsciddə ünvanı bəlli olmayan bir mərkəzə və yaxud küçədə kimsə bir də görürsən ki,
ora bir üstünə də yazıb nəzir qutusu. Aparıb atırsan ora, sonra da deyirsən ki, bilmirəm heç bu pul. İnsan özü deyir ki, mən bilmirəm heç o pul hara getdi. Bildiyin yer var, apar ora ver. Yəni bilirsiniz, bu sadəcə sizin ünvan olaraq göstərdiyiniz o nəzir qutuları və ya da məscidlərdə deyil, eyni zamanda yox, bütün məscidləri şamil etmirəm mən. Bu cəmiyyətdə məsələn görürsünüz ki, bəzi küçələrdə, bəzi artıq necə deyirlər, nöqtələr var ki, orada insanların ən çox hərəkət etdiyi nöqtələrdir. Orada davamlı bu duyğular, insanın bu duyğularını sömürən insanlar, çox şəxslər var. Xanım redaktor, qoşarıq bir dəqiqə, üzr istəyirəm. Və onun bazarını, necə deyərlər, pis mənada bazarını formalaşdırıblar. Yəni, burada əlbəttə ziyanın yarısından... Elə bu, inan bir işlə bu bazarın bəli, pozulmasına xidmət göstərir. Yəni, ziyanın yarısından qayıtmaq da hər zaman doğrudur. Bilirsiniz, mənim sadəcə bir şey, hal-hazırda siz bu sualı soruşarsan yadıma düşdü. Peyğəmbər s.ə.v-ə deyirlər ki, Peyğəmbər s.ə.v-ə en azından bir də qazı da axı, hakimdir. Deyir ki, ola bilər ki, mən haqq olan tərəfə doğru münasibət göstərmərəm, amma haqsız olan bir tərəf özünü elə müdafiə edər ki, mən onu haqlı kimi görərəm. Doğrudur. Və onun haqqında doğru qərar verərəm, öbürsü haqqında yanlış qərar verərəm. Amma əslində tam tərsidir. Bilsinlər ki, bu insanlar, mən də bəşər evladıyam. O məni aldatdı, amma Allahı aldada bilməz. Hesab günü var. Və o insan bugün məni aldatdı, amma bilsin ki, Allahı aldatmadı, aldada bilmədiyinə görə, ahirət günü o bir var deyir, insan cəhənnəmdə yanacaq, bir də var deyir, insan cəhənnəmdə öz alovunu özü öz əli ilə gətirəcək. Allah qorusun. Baxın, bax, o insanlar o insanlardan olacaq qiyamət günü. Öz alovunu öz əlləri ilə gətirəcəklərdən. Yəni, bilsinlər ki, başqasının haqqını yemək... Burada qul haqqı var artıq. Burada başqasının haqqını yemək, deyir, ateşi öz əli ilə, deyir, öz ağzına aparıb yemək kimidir. Allah qorusun. Yəni, əlbəttə, bunu eşidən, bu cür edən insanlar varsa, nə qədər gec olmadan tövbə edib o əməllərdən uzaqlaşmaları lazımdır və bu insanların xoş duyğularını istismar etməlidir. Mükəmməl bir cavabdır. İstədiyim bir cavabı aldım və unutmasınlar ki, Allahın mərhəməti qədər qəzəbi də şiddətlidir. Azərbaycan xalqı, Azərbaycan dövləti sevgili Peyğəmbərimizə, onun mübarək ev xalqına sevdalıdır. Bəzən bu sevdalığı istismar edən qruplar var, fərdlər var. Düşünürəm ki, dövlətin aidiyyəti qurumları tərəfindən onların da zərərsizləşdirilməsi prosesinə start verib. Amma ideoloji baxımdan, inamın işığında tam cəsarətlə söyləyirəm ki, onların ifşasına nail olmaq elə iman məsələsidir. Elə Azərbaycan dövlətçiliyinə də ən böyük xidmətdir. Xanım redaktor, sualı qoşa bilərsiniz. Çoxlu suallarımız var. Axşamınız xeyir olsun, Seyid Cəmal müəllim. Sizin verişinizi salamlayırıq, hər zaman izləyirik, izləyicinizi. Sizdən bir söz soruşmaq istəyirəm ki, yəni neçə illər öncə nəzir deyilib, oruc nəzirə də, amma icra olunmayıb. İndi o insanın yadından çıxıb, bilmir neçə gün deyib və bilmir heç oruc icra edib, etməyib, tutub-tutmayıb yəni. İndi o necə eləsin ki, həmin nəziri icra etmiş kimi olsun? Təşəkkür edirəm, Allah razı olsun. Çox maraqlı sualdır və xanım redaktor deyir, onlarla belə sualı var ki, bunu da əlavə edək ki, deyir, onlarla insanlar soruşur ki, insanlar nəzir deyiblər, nə məbləği belə unudublar və yaxud da filan şey edəcəm, sonra unudublar. Bilirsiniz, baxın, nə qədər məbləq dediklərini belə unudublar. Cəmiyyətimizdə bəlkə minlərlə insan var ki, onların hər zaman bu və digər şəkildə qarşılarına nə vaxtsa belə bir vədi verdiklərini xatırladan hadisələr gəlir. Doğrudur. Bu, yuxuda da ola bilər, həyatda hər hansı bir... İşarələr var. Anidən, birdən insanın yadına düşür ki, mən belə bir şey vədi vermişdim, amma unutmuşam. Sizin yadınıza düşmədi nə zamansa nəziriniz olmadı? Biz nəziri dediyimiz zaman icra edənlərdən. Allah qəbul etsin. Allah razı olsun. Yəni, bu mənada əgər bir insan nəzir olaraq, biraz əvvəl dedim, nəziri elə şeydən deməmiz lazımdır ki, Allahın da onu qəbul etməsi, yəni qəbul eləsin. Həlbəttə, məsələn, Ramazan ayında tutalım, mən oruç tutacam deməməsi lazımdır. Onsuz da bir müsəlmanın Ramazan ayında oruç tutması lazımdır. Yəni, onun boynunda artıq bir fərzdir. Digər vaxtlarda əgər unudubsa, gününü də və ya da tutub-tutmadığını da bilmirsə, bunu
Necə ki Ramazan ayında oruç tuta bilməyənlər qəza edilir. Qəza edir və yaxud da ki fitir sədəqəsi verirlər. Bəli. Onu sədəqə ilə əvəz eləyə bilər. Yəni əslində onun daxili dünyasının rahatlanması məsələsidir orada. Mənəvi bir tələbatdır. Bəli. Yəni onu icra eləsin. Onun ilə də öz o vədini yerinə yetirmiş olar. Bir də seydim, Azərbaycan cəmiyyətində həqiqətən nəzirlə ilgili, qurban nəziri ilə ilgili bir səhv bir məlumat, bilgi vardır. Əgər bir nəziri bir insan qurbandan deyirsə, o qurban ətinin tamamını paylaması lazımdır. Özünə götürə bilməz. Özünə götürə bilməz. Allah bütün qurbanları qəbul etsin. Amin. Bu bizim cəmiyyətimizdə adam deyir ki, nəziri kəsdim, bu mənimdə onsuzdur, bu qurban mənim idi. Gedək, bundan gedək kabab edək. Bacı, qardaş, qoxu, məqrabanı çağırır. Əslində nəzir deyilən qurbandan... Bilirsiniz mi, belə prosesləri çoxdur? Öz ailən, sənin ailən, bacın, qardaşın və atan, anan heç birisi yiyə bilməz. Hə, yedinsə də... Kəffarəsi vardır. Yediyinin miqdarında onun pulunu çıxardıb yenə də sədəqə olaraq paylaman lazımdır. Bu bilirsiniz nəyə oxşuyur. Mən üzümü yenə də bunu, bəlkə də onlarla, yüzlərlə auditoriyada bunu demişik. Bir daha üzümü, inamın izləyicilərinin sayını da bilirəm. Artıq milyonlar izləyir, bəli. Bilirsiniz, biz Allaha vəd edirik ki, tutalım bir qurban verəcəyik, qurban kəsəcəyik, paylayacaq. Amma paylamağa başladığımız zaman onun yarısında gözümüz qalır. Və deyirsən ki, ya, bunun yarısını da mən öz evimə aparım da. Bəlkə biz nəfsin, bəli. Bax, dayanın, üzr istəyirəm, çox istəyirəm, bəlkə biz nəfsin girovluğundan xilas olmadan belə nəzir söylüyor. Bəli, əlbəttə. Yenə imana dayanır. Baxın, yox. Yenə ilahi etiqada dayanır. Nəziri dediyimiz zaman nəfsimizə hakimik. Ki, arzumuz yerinə getiriləcək axı. Amma biraz əvvəl sizin dediyiniz kimi, sonradan hər şey... Allah öz dərgahından bir hər şey tamam olandan sonra, tamam olandan sonra biz verdiyimiz sözü və verdiyimiz vədi, eyni zamanda bunu edənin Allah olduğunu bəzi... Bunu sanki mən etdim. ...unutturuq. Yəni, tam qoyun demişiksə, tam qoç demişiksə, onu tam icra etməmiz lazımdır. Yəni, bir daha deyirəm, ondan nəzir deyən insanın, onun ailəsinin, atasının, anasının, bacı və qardaşlarının yeməməsi lazımdır. Yiyə bilməzlər. Onu ki, sən onu vəd eləmişsən və onu tam yerinə getirmək məcburiyyətindəsən. Bilirsiniz, bəzi, bəlkə də sualların içərisində də var. Deyir, bizdə genəldə belədir, seyidim, cəmiyyətimizdə. Evladımız əskərliyə getdiyi zaman deyir ki, ya, bu heyvanı saxlayıram, bu qoçu saxlayıram. Sağ salamat gəlsin. Sağ salamat getsin gəlsin, bu qoçu... Allah bütün övladlar sağ və salamat etsin. Amin, bütün əskərlərimizə kömək olsun. Amin, bütün zabitlərimizə hər bir. Və bunu ola bilir ki, bir ilə içərisində və o zaman müddətində heyvan tələf də ola bilər və yaxud da ki, o gəldiyi zaman müəyyən xəstəlik keçirdə bilər, o qurban xüsusiyyətlərini daşımaya bilər. Doğrudur. Biz, mən bu heyvanı söz vermişdim, o da öldü, getdi deyə bilmərik. Və bu da cəmiyyətimizdə. Mən onu demişdim, o da öldü, getdi, mənim boynumdan düşdü o vəz. Fürsət, dırnaq arası. Yox, yox, olmaz. O öldü, başqasını İyicəm. Onun həcmində, onun böyüklüyündə, eyni, ona bənzər. Yəni... Qoçu vəd etməklə illa da o olacaq deyil. O Allah ömrü vermədi, yaşamadı, öldü, başqasını kəsəcəksin. Və yaxud da tam tərsinə bir xəstəlik keçirdib, zəifdir. Heç onu qurban kimi kəsmək də doğru deyil. Hə, onu sən kənara qoyub daha yaxşısını kəsmək məcburiyyətindəsən. Bu layiqli bir cavabdır. Xanım redaktor söylür ki, çoxlu sayda suallar var və sualları ümumiləşdirərək deyir və yazırlar hətta. Xahiş edirəm, yazmayın, ancaq səsli mesajı göndərin. Qapı-qapı gəzərək. Belə deyək də, onlar belə də yazırlar, izləyicilərimiz. Hə, bu, qoşun, buyurun, buyurun. Axşamınız xeyir olsun, Seyid Cəmal müəllim. Sizin olsun, bu gözəl veriş edirsiniz. Allah köməyiniz olsun, çox təşəkkür edirik. Biz də oxuyub, öyrənib, dinləyib, marifləndirik. Mənim bir sualım var idi, Seyid. Bu qapı-qapı gəzib, dilənən, nəzir istəyən, insanlara, insanların İslamda yeri necədir, nədir? Çox təşəkkür edirəm. Biz sizdən çox öyrənirik. Allah razı olsun. Təşəkkürlər. İzləyicimiz kimsə, mən təşəkkür edirəm. Allaha sonsuz şükürlər olsun ki, Allah bizi utandırmır və insanlarımız
bu maarifləndirmə verilişindən bəhrələndiklərini yüzlərlə deyil, artıq millərlədir. Və bu arada xanım redaktor deyir, sponsor vaxtıdır. İzləyicimiz üzürlü saysın. Sponsorumuzu təqdim edək, ondan sonra canlı efirin işığında cavablandırarıq. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyətli dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. İnam komandası var olsun. Allah təala Azərbaycan xalqını, Azərbaycan dövlətini qorusun, Space televiziyasını qorusun. Hər zaman halallığına etibar etdiyim, etimad göstərdiyim Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, inaslı komandasına təşəkkür edirəm. Allah onların da, xalqımızın da halal ruhsini xeyirlisi ilə bol qərar versin. Çox dəyərli qardaşım, sual yaddaşınızda da yəqin ki. Bəli, bəli, bəli. Bilirsiniz, vacib bir sualdır. Əlbəttə, çox vacib sualdır. Bugün qapı-qapı gəlib dolaşmaq, biraz əvvəl də dedim, İslam dinində nəziri elə bir şəkildə icra eləmək məcburiyyətindəsən ki, yəni, belə bir şey də yoxdur. Hətta bəziləri deyir ki, mən nəzir demişdim ki, bu arzum yerinə yetsin, gedib 10 dənə qapını gəzəcəm, dolaşacam, oradan nə bilim, nəzir istəyəcəm. Yabırçılıq bu deyil. Belə bir nəzir, belə bir deyim, İslamda belə bir şey yoxdur. Bu qəbul olunmaz bir vəəddir. İkinci bir tərəfdən, bugün hər birimiz çox yaxşı bilirik ki, qapı döyüb, nəzir adı ilə qapı döyərək insanların o, yenə də deyirəm, o duyğularını istifadə edib cinayət işi törədən insanlar da var. Çoxdur. Bunların sayısı da çoxdur. Doğru. Və bunların qarşısının alınması lazımdır və eyni zamanda bu cür vasitələrlə nəzir toplayanlara heç bir nə qapı açılmaması lazımdır və onlara xoş münasibət də göstərilməməsi lazımdır. Digər bir tərəfdən həqiqətən mənim çox yaralı bir nöqtədir. Söyləyin. Necə ki, qurbanla əlaqədar idi. Baxın, bugün küçələrimizdə bəzən görürsünüz ki, nəzir istəyən, maşın idarə edərkən yolun kənarında genəldə balaca uşaqları su istifadə edirlər, körpələri qucaqlarına götürürlər. Yəni, bu körpənin rəhminə mənə nəzir ver. Digər bir tərəfdən, siz inancılı insanların inancılarını üzərində mənfi duyğular oyatmamaq lazımdır. Məsələn, dilənən, bu cür nəzir toplayan, biz dilənçi deməkdir, nəzir toplayan insanların bir çox, məsələn, 90% cəmiyyətdə o cür deyirlər. Qadınlar, hər kəs dinin bir simgəsi olan, qadınların bir ismət, mərifət, necə deyərlər, təmizlik nümunəsi olan təsəddürdən istifadə edirlər. Bu da yol verilməzdir. Ən çox məni narahat edən məsələlərdən birisi də budur. Hə, buyurun. Yəni, insanların, niyə siz, yəni, çoxunuz da bəlkə də rast gəlmişik. O, məsələn, prospektdə, o küçədə, o geyimlə insanların önündə, onların duyğularından istifadə edib, nəzir toplayır, iki küçə öbürü tərəfə keçir, onu dəyişdirir, normal bir şəkildə həyatına davam edir. Tək o deyir, biri mən Seyidəm deyir, biri mən Hacıyam deyir, üzr istəyirəm. Yəni, bu mübarək adlar belə istismar olunur. Və düşünürəm ki, Azərbaycanın mənəvi mühitində artıq həyata keçirilən çox uğurlu islahatlar prosesinə start verilib. Sizli, bizli, elə inamın işığında da ideoloji baxımından məncə biz insanlara İslamın doğrularını çatdırmaqla, Quran-ı Kərimin hökmlərini olduğu kimi şuurlara əgər çatdıra biləcəksə, məncə, zəfər çox yaxındadır mənəvi müddət. Çünki ən böyük uğurumuzsa artıq Azərbaycan dövləti, dünya ölkə olsaq da milli mənəvi dəyərlərimizə dəstək verir. Qarabağın Fatih İlham Əliyev cənabları özü Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısıdır. Bu, böyük bir uğurdur. Amma zamanında biriləri dini mühitdə haqq etmədikləri halda insanların dini duyğularını istismar etməyə nail olublar. Bu bir qul haqqıdır. Allah dərgahında da
bu cür əməllər cavabsız qalmır və mən düşünürəm ki, bu hesab ahirətə qalmadı. Necə bizim nəzirlərimiz qəbul oldu Qarabağın azadlığı ilə bağlı söylədiyi və 44 günlük müharibədə Müzəffər Ali Başkomandanımızın qətiyyəti, iradəsi ilə yenilməz ordumuzun şücayəti və şəhidlərimizin qanı, qazilərimizin canı ilə və nəzirlərimiz qəbul oldu. Elə bir nəzir deyək ki, sədəqə olsun ki, dini mühitdə o bütünlüklə şəffaflıq təmin olunsun ki, xalqın inancı daha da möhkəmlənsin. Mövzumuza aid olmayan deyir sualdır, amma bunu qoşaq. Buyurun. Axşamınız xeyir olsun. Əziz qardaşım, mən bir sual vermək istərdim ki, bu deməli qurbanlıqda, qurbanlıq bayramında əgər qurban kəsirəmsə, onun bir payı evə düşə bilər, yoxsa yox? Təşəkkür edirəm. Niyə düşməsin bu? Əlbəttə, biraz əvvəl o mən o nəzir qurbanı ilə əlaqədar. Yəqin ki, izləyicimiz yanlış anladı. Bəli. O nəzir qurbanı. Elə xanım direktor izləyirəm ona görə qoşdu. Hə, nəzir qurbanı tamamilə başqa bir şeydir. Amma bizim qurban ibadəti olaraq kəsdiyimiz qurban isə o tamamilə başqa birdir. Orada isə əlbəttə 3 hissəyə ayrılır. Bir hissə ev əhlinə, bir hissə qohum-əqrəbaya, bir hissə isə imkansız insanlara, yəni paylanılır. Amma nəzir qurbanı isə bura aid deyildir. Deyim qurbanıdır bu. Yəni biz eyni zamanda buna adaq da deyilir. Adaq etmək, niyyət etmək, qurbana niyyət etmək. Bu mənada o qurbanla İsmail qurbanı deyilir elə cəmiyyətimizdə. İsmail qurbanında əlbəttə götürüb yiyə bilərsiniz. 3 hissəyə ayrılıb 3 hissədən birisi ev əhlinə qala bilər. Amma niyyət qurbanında nəzir qurbanında isə ona heç bir vəc ilə toxuna bilməzsiniz. Bir də vaxtımız nə qədər qalıb, Xamid doktor? Çox ciddi bir məni düşündürən, cəmiyyəti, toplumu narahat edən bir sual da var. Çünki onlarla Xamid doktor deyir, buna bənzər suallar var. Ancaq mən özüm şahid olmuşam ki, bəzən Quran-ı Kərimi bəzi ibadət yerlərində bax belə açıq qoyurlar. Bizdən fərqli olaraq Quranın arasına 10 manat, 20 manat, 5 manat da pul qoyurlar. O qarşı tərəf gəldikdə bunu görürlər və ora pul qoyurlar. Bunlar təbii ki, din dəllallarıdır. Quranı fal kitabı kimi istifadə edən və buna cəhd edən, İslamın adına ləkə sərgiləyən insanlardır. Onlarla bağlı fikirləriniz vacibdir. Belələrinin ahirətdə cəzası varmı? Bilirsiniz, biraz əvvəl qeyd elədimi? Seydim. Yəni insanların da duyğularını sömürmək üçün balaca körpəni istifadə edirlər. Xanım bir qadının, bir xanımın namusu, iffəti olan o geyimi istifadə edirlər. Bir müsəlmanın ən uca tutduğu Qurani Kərimi istifadə edirlər. Bu mənada yəni hətta biz yoldaşlar öz aramızda belə deyirik ki, əvvəllər məsələn küçələrdə olan o insanlar görərdik ki, ovucunda qəpik qoyardı. İndi amma kağız pul, yəni manat qoyurlar ki, yəni sən görəsən ki, yəni mən artıq manat ehtiyacım manatdır. Yəni xırda pulları mən qəbul etmirəm. Yəni bunlar hamısı əslində onlar o işi çox gözəl icra edirlər. Yəni səni ona psixolojik olaraq ona istiqamətləndirirlər. Vərdiş alalı. Bəli, yəni Qurani Kərim də biz müsəlmanlar üçün ən müqəddəs kitabdır. Yəni onu belə burada vasitəçi o pis əməllərinə bir vasitəçi alət eləyirlərsə, əlbəttə olmaz və bu insanlar biraz əvvəl də dediyim kimi nə qədər ki o ana, yəni axirət anına gəlib çatmayıblar. Bu, doğru olmayan əməllərindən uzaqlaşıb, tövbə eləyib, istiğfar gətirib, yəni bağışlana biləcək bütün işləri eləmələri lazımdır ki, ən azından ziyanın yarısından da qayıtmaq faydalıdır. Bunlardan istifadə edib, əslində, yəni deyim, bizim cəmiyyətimiz, Azərbaycan cəmiyyəti bu cür duyğulara tarixən yaşadıb və yaşamaqda davam edən bir cəmiyyətdir. Bu cür his və duyğuları hər zaman öz baş ucunda tutan cəmiyyətdir. Amma bu cür, biraz əvvəl də sizin dediyiniz kimi, mən o insanlara nə bilim, fırıldaqçı və ya da dəllal demək istəməzdim. Onlar da bizim cəmiyyətimizin bir insanıdırlar. Bu cür fırıldaqçıların, dəllalların vasitəsi ilə insanların o mənəvi
sahaya olan baxışlarını dəyişdirirlər. Ən böyük problem ondan ibarətdir. Ən böyük dərd ondan ibarətdir. Yəni əslində mənim qəlbimdə nəzir vermək duyğusu varsa, o cür insanların ucbatından mən o qapıdan, o imkandan istifadə eləmirəm. O yaxşı əməlimi icra edə bilmirəm onların səbəbindən, ucbatından. Allahın qapısını bir kənarda qoyub Seyid Cəmalın qapısına niyyət edib gəlirsənsə, xilasın mümkün olmayacaq. Nə qədər vaxtımız var? Mən sizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Cümləmizdən. Çünki Azərbaycanın mənəvi mühitində Azərbaycanın milli mənafeyini və Azərbaycan dövlətçinin bütövlüyünü düşünən aydınlarımızın varlığı elə ilahi tərəfindən bu xalqa, bu dövlətə bir nemətdir ki, zaman zaman Azərbaycanın dini mühitinə biraz ifadə çobut alınsa da söyləyəcəm, pərçimlənmiş o dəllallardan xilas olaq. Çünki İslamın doğrularını, İslamın gətirdiyi qaydaları, İslamın təməl prinsiplərini, hədisləri doğru bir şəkildə insanlara aşılamaq üçün bizə doğru ilahiyyətçilər lazımdır. Allah sizinlə olsun. Amin. Uğurlarınız, uğurlarımız, dövlətimiz, dinimiz üçün qoy bol olsun. Var olasınız. İndi isə dua anıdır. Mən bilirəm ki, ekran qarşısında 10 minlərlə Seyidimiz indi dua edəcək, bizlər də amin deyək, düşünən könül sahibləri var. Allah o könülləri susturmasın. Ey sonu gəlməyən əbədi, ey aləmləri nizamla idarə edən, ey dağları, dərələri, dənizləri, dənizlərin qoynundakı balıqları bəndəsinin mənafeyinə xidmətə göndərən, bu xidmətdən bol-bol istifadə edib şükrü az edən, biz günahkar qullarına yaxşılığı bol edən Rəbbim, gecənin bıçağında əl açaraq səndən təvəqq edirəm. Xalqımızı hər cür qəza və bəlalərdən, müsibətlərdən, övlad itkisindən, övladlarımızı atasız, anasız, yetim qalma kimi dərdlərdən, ya Rəbbim, çarəsizlikdən, xəstəlikdən, şərdən, böhtandan özün mühafizə elə. Nəzirlərimizi xeyirlisi ilə qəbul edib, ünvanına çatması üçün bizə doğru ünvan göstərginə. Ya Rəbbim, ordumuzu necə müzəffər qərar verdin, necə Qarabağın xilaskarı İlham Əliyevi sən özün seçdin. Ya Rəbbim, indi həmşəkindən daha çox qalib sərkərdəmizi, yenilməz ordumuzu, inanslı xalqımızı gücləndir, ya Rəbbim. Daxildə və xaricdə, ya Rəbbim, dövlətimizə, xalqımıza, tələ quranlara sən fürsət vermə, ya Rəbbim. Allahım, gecənin bıçağında səndən təvəqq edirəm. Dualarımızı qəbul et, ya Rəbbim. Əziz və vəfalı namsevərlər, inşallah Rəbbimizin izni Azərbaycan dövlətinin himayəsi ilə qismətimiz isə yenidən növbəti cümə, eyni saatda, eyni vaxtda yenilənən, sevilən Space televiziyasında inananların, sevənlərin verilişində, inamda görüşmək duaları ilə hər birinizi Allaha əmanət edirəm. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.